Biz Söyüş Partiyası deyilik. Milli Cəbhə Partiyası sosial şəbəkələrdə geniş vüsət alan qarayaxma, aşağılama və təhqirlərə qarşıdır və bizim partiyamız Milli Cəbhə Partiyası bu cür proseslərin iştirakçısı deyildir. Söyüş və təhqir yolu verilməzdir və onun bütün təzahürlərini şiddətlə qınayır və lənətləyirik. Milli Cəbhə Partiyası tənqid edir, amma təhqir etmir. Bu hər zamanda belə olacaq. Söyüş, təhqir zəiflik əlamətidir. Şahidlik etmişəm ki, söyüş söyən, təhqir yazan və monitor qarşısında özünü Robin Hood hiss edənlər təhqir etdikləri şəxslərlə üz-üzə gələndə toyuğa dönürlər. Ölkəmizdə siyasi mədəniyyətin və kübar cəmiyyətin formalaşması üçün Milli Cəbhə Partiyası hər şeyi edir və etməyə hazırdır. Milli Cəbhə Partiyası bunu sizlərlə edir, etməkdə davam edəcək və mən əminəm ki, biz sizlərlə birlikdə Milli Cəbhə Partiyası Azərbaycan cəmiyyətinə haqq etdiyi əsil şərq dünyasında bir günəş kimi parlayan bir demokratiya, bir sosial ədalət, bir sosial demokratiya gətirməyə nail ola biləcək.